bildik ki, əvvəllər kəfəs ideal olub da sizin vaxtınızda. Bəli. İndi məqsəd nədən ibarət olacaq? İndi hamı bilir ki, komanda Premier Liqaya təzə çıxıb. Premier Liqaya təzə çıxanda bu dəqiqə bizim nə büdcəmiz, nə komandamızda sıfırdan başlayır. Biraz çətinliklər olacaq. İndi normal mübariz bir komanda yaratmaq fikrindəyik. İndi gələn il, növbəti mövsümlə, bir il, iki il sonra, ondan sonra iddialı yerlər onda mübarizə apara bilərik.